Real TV-nin efirində real intervyu vaxtıdır. Studiyada mən İsmail Yaşaroğlu. Vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Paytaxt Bakı növbəti dəfə beynəlxalq ümumdünya tədbirlərdən birinə ev sahibliyi etdi. Paytaxtımızda 2-3 may tarixində 5-ci ümumdünya mədəniyyətlər arası dialoq forumu keçirildi. Ümumi olaraq bugünkü mövzumuz forumun necə keçməsi barədədir. Qonağımız isə forumun əməliyyat qrupunun rəhbəri Vasif Eyvazadədir. Vasif müəllim, xoş gördük sizə. Sağ olun, xoş gördük sizə. Vasif müəllim, ümumi olaraq forum necə keçdi? Yəni, əməliyyat qrupunun rəhbəri olaraq necə qiymətləndirirsiniz Bakıda keçirilən ümumdünya mədəniyyətlər arası dialoq forumunu? Ümumiyyətlə bilirsiniz ki, forum 2 may tarixində açılış mərasimi ilə başladı. Cənab Prezident İlham Əliyev orada çıxış etdi, dünyaya mesajlarını verdi. Daha sonra beynəlxalq qurumların rəhbərləri çıxış etdilər və forum çərçivəsində bilirsiniz ki, sivilizasiyaların inkişafına və dünyada baş verən müharibə və terrorlara həsr olunan xüsusi film nümayiş etdirildi və daha sonra bizim gələcəyimiz olan uşaqlar gözəl dünya haqqında, arzuladıqları dünya haqqında musiqi ilə çıxış etdilər. Bu forma bir rəng qatdı eyni zamanda və dünyada baş verən, belə deyək, bu ədalətsizlik, müharibələr, münaqişələrin əslində bizim gələcəyimizin arzulamadığımız hadisələr olduğunu bir daha ifadə etmiş oldu. Forumun tərkibinə gəldikdə isə bilirsiniz, forum çərçivəsində 20-dən çox tədbir keçirildi və bu deməkdir ki, forumun özü 20-dən çox istiqaməti əhatə edirdi və hər istiqamət üzrə də xüsusi müzakirələr və panellər təşkil olundu. Forumun, belə deyək, iki mühüm tədbiri də əlavə olaraq keçirildi. Burada forumun Nazirlər Konferansı və beynəlxalq təşkilatların rəhbərlərinin paneli. Nazirlər Konferansında tək nazirlər və hökumət rəsmiləri deyildi, eyni zamanda beynəlxalq qurumlar da iştirak edirdi və həmin panel çərçivəsində bir beynəlxalq qurumlarla hökumət rəsmiləri arasında bir debat təşkil edə bildik. Beynəlxalq qurumların panelinə gəldikdə isə o panel çərçivəsində bilirsiniz ki, BMT-nin 20-30 inkişaf məqsədlərinə həsr olundu və beynəlxalq qurumlar arasında inkişaf məqsədlərinin həyata keçirilməsi üçün birgə vahid gündəliyin müəyyən edilməsinə bağlı xüsusi panel oldu və çox maraqlı debatla müşahidə olunurdu. Forumun plenar istiqamətlərinə gəldikdə isə forumda 3 mühüm xətt, belə deyək, forumun ümumi müzakirəsini əhatə edirdi. Birinci, mədəni müxtəlifliyin idarə olunması, multisektoral, belə deyək, idarə etmənin təmin edilməsinə həsr olunan xüsusi plenar sesiya keçirildi. Bu, UNESCO ilə birgə təşkil olunurdu və onun daxilində isə müxtəlif paralel sesiyalar keçirildi. İkinci istiqamət gənclər və gənclərin liderliyi ilə bağlı idi. Burada da xüsusilə 4 panel keçirildi, bir plenar sesiya keçirildi və panellərdə həm UNESCO, həm BMT-nin Sivilizasiya Alyansı, həm də BMT-nin Terrorizmlə Mübarizə Ofisi xüsusi panellə çıxış etdi. Bir mühüm məqama toxunum ki, bu gənclər sesiyasında xüsusi innovativ bir yanaşma tətbiq olundu. BMT-nin Sivilizasiya Alyansı ilə birgə BMT-nin Ali Nümayəndəsi Cənab Maritinosla gənclər arasında bir debat təşkil olundu. Bilirsiniz ki, həmin sesiyada, plenar sesiyada Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla xanım açılış nitqi söylədi və Azərbaycanın gənclərə münasibətini, Azərbaycanda gənclər siyasəti ilə bağlı öz fikirlərini bildirdi. Üçüncü istiqamət çox mühüm istiqamətdir. Bu, miqrasiya, yer dəyişmə və insan təhlükəsizliyi ilə bağlı idi ki, bu forumun zorakı münaqişə tərəfi ilə, eyni zamanda ayrı seçkili və diskriminasiya amilləri ilə bilavasitə bağlı bir panel idi və onun çərçivəsində müxtəlif panellər keçirildi. Digər mühüm istiqamət burada diplomatiya ilə bağlı idi. Bilirsiniz ki, son, belə deyək, dünyada baş verən hadisələr göstərir ki, artıq super dövlətlər bir tərəfli addımlar atırlar, bir tərəfli fəaliyyətlərlə məşğuldurlar ki, bu da çox tərəfli diplomatiyanı və çox tərəfli əməkdaşlığı zədələyib, onun süqutuna gətirib çıxara bilər. Bu baxımdan beynəlxalq qurumlar bunun qorunması üçün xüsusi mandatları var və onlar bunu qorumalıdırlar. Lakin bu hadisələrin fonunda Bakı prosesi və mədəniyyətlərarası dialoq platforması sülh üçün diplomatiya və çox tərəfli adı altında BMT-nin sülh universiteti ilə birgə xüsusi bir panel təşkil olundu. Xarici İşlər Nazirliyi bu prosesdə fəal iştirak edirdi. Ümumilikdə desək, yəni forumun yekununda səslənən fikir o idi ki, forum çox yüksək səviyyədə keçdi, maraqlı debatlarla müzakirə olundu. Bu forum bir hadisə deyil, bir tədbir deyil, bu davamlı bir hərəkatdır və bu hərəkatın davamlılığını daha da təmin etmək üçün Azərbaycan və beynəlxalq tərəfdaşlarının daha çox işləməsinə ehtiyac duyulur. Vasif müəllim, deməli siz zorakı münaqişələrdən danışdınız. Bizim də diqqətimizi cəlb elədi ki, forum ayrı seçkiliyi, qeyri-bərabərliyi və zorakı münaqişələrə qarşı dialoq quraq şüar altında keçirildi. Zorakı münaqişələr dedikdə yəqin ki, Azərbaycanın 1 milyondan artıq məcburi köçkünlərini də xatırlaya bilərik. Çünki zorakılığa məruz qalan məcburi köçkünlərimiz bu günləri öz ata-babalı yurdlarından uzaqda qalırlar.
Bu barədə hansı mövzularda toxundular? Ümumiyyətlə, beynəlxalq təşkilatlar Azərbaycanın bu məcburi köçkünlərə, qaçqınlara o yaratdığı şəraitdən, ümumiyyətlə, bütün dünya arenasında, siyasi arenada Azərbaycanlıların başına gətirilən bu müsibətlərdən ümumiyyətlə söz açıldımı? Biz bunu dəfələrlə qeyd etmişik ki, forum çərçivəsində istənilən paneldə Qarabağ münaqişəsi müzakirə oluna bilərdi. Çünki istənilən panelin müzakirə mövzusundan Qarabağ münaqişəsinə keçmək olardı. Çünki bizim 1 milyondan çox məcburi qaçqın və köçkünlərimizin yaşadıkları həyat, onların taleyləri, onların məruz qaldığı, onların belə deyək, həyatının tamamilə dəyişməsi, bu münaqişənin dəyişməsinə xüsusi işıq salmaq olardı və bu da mümkün oldu, çünki forum çərçivəsində bu panellərdə Azərbaycanın səsini ifadə edən panelistlər var idi, azərbaycanlı panelistlər də bu arada qeyd edirdilər. Ümumilikdə qeyd edim ki, əslində bu forumun belə deyək, şuarı da elə-belə seçilməyib, yəni təsadüfi seçilməyib. Bu beynəlxalq ekspertlərlə birgə həm dünyanın taleyini, həm də bizim ölkəmizin bu 1 milyon insanın və bu 1 milyon insanla bağlı olan bütün xalqımızın əhalisinin belə deyək, yaşadığı bu taleyini biz nümayiş etdirməyə çalışırdıq. Bilirsiniz, burada bu müzakirələrdə tək Qarabağ münaqişəsi deyil. Əslində göstərilirdi ki, məhz keçmişin münaqişələrinin, deyək ki, 90-cı illərdə baş verən münaqişələrin həll olunmaması və ona daha düzgün qiymət verilməməsi nəticəsində 2000-ci illərdən sonra baş verən bu terror hadisələri, daha böyük münaqişələr Suriya, İraq və digər Afqanistan və digər hadisələr də bəşər cəmiyyətinin əvvəlki hadisələrdən nəticə çıxarmaması ilə bağlıdır. Bilirsiniz, forumun açılış mərasimində sivilizasiyaların inkişafı müharibələrə həsr olunan xüsusi film nümayiş etdirilir. Orada Xocalı soyqırımına həsr olunan xüsusi bir hissə var idi. Bu dünyaya bir mesaj idi. Yəni 89-cu ildə Berlin divarlarından sonra SSR-nin süqutundan sonra ilk münaqişə olaraq, ilk belə deyək, genosid olaraq Xocalı münaqişəsinin göstərilməsi və onundan sonra deyək ki, 2001-ci ildə Amerikada baş verən terror hadisəsinin dərhal ondan sonra göstərilməsi mənası da o idi ki, ideyası da o idi ki, bu hadisələrə real qiymət verilməməsinin nəticəsində bütün bu dünyadakı sonrakı fəlakətlərə gətirib çıxartdı. Burada belə deyək, əsas fikir insanların susqunluğuydu. Yəni, insanların bu prosesə fəal münasibət bildirməməsi idi. Dünyanı idarə edən belə deyək, 2-3%, 5% belə deyək, insan kapitalının ondan əlavə 95% o səssiz çoxluqdan söhbət gedirdi ki, o səssiz çoxluq bu məsələlərə laqeyd münasibət bilir. Halbuki onlar bu proseslərin qurbanlarıdır. O baxımdan Bakı prosesi və Ümumdünya Mədənilərarası Dialog Forum tək belə deyək, bu məsələlərlə məşğul olan professionallarla deyil, eyni zamanda bu məsələlərin qurbanı olan, bu həyatı yaşamağa məcbur olan insanların qarşılıqlı mübadiləsi üçün şərait yaradan bir platformaya çevrildi. Paytaxtımızda keçirilən Mədəniyyətlərarası Dialog Forumu sayca 5-ci forumuydu. Bəli. Keçən illərə nəzər salsaq, bu ilki forum nə ilə seçildi? Bu ilki forumun əsas belə deyək, qayəsi ondan ibarət idi ki, biz daha çox coğrafiyaya, yəni belə deyək, kəmiyyətə və ya genişliyə deyil, məsələlərin dərinliyinə getməliyik. Biz əgər əvvəllər dialoqdan danışırıqsa, dialoqun qurulmasından danışırıqsa, bu dəfəki forumda əsasən dialoqun qurulması üçün metod və vasitələrdən danışılır. Dialoqun qurulması üçün konkret fəaliyyətlərdən danışılır. Yəni tək şüarlardan burada söhbət getmir. O baxımdan forumun belə deyək, ümumi beynəlxalq tərəfdaşlarla razılaşdırılmış prosedur belədir ki, forum nəticəsində xüsusi fəaliyyət planı hazırlanacaq ki, o fəaliyyət planında forumda səslənmək fikir və ideyalar eyni zamanda ölkələrin beynəlxalq qurumlarının rəyləri və fəaliyyət tədbirləri öz əksini tapacaq. Yəni bir növ forum sonunda gələcək illər üçün digər qurumları, beynəlxalq tərəfdaşları, ölkələr üçün xüsusi tapşırıqlar müəyyən edəcəkdir. Bu tapşırıqlar təbii ki, belə desək, heç bir beynəlxalq sənəd belə məcburi xarakter daşımır, amma eyni zamanda tövsiyə xarakterli olsa da, amma növbəti forumlarda onun təsirlərinin ölçülmə mexanizmləri olacağı üçün hesab edirik ki, digər ölkələrdə bunu həyata keçirmək üçün təşviq edici təsirləri ola bilərdi. 105 ölkədən qonaqlar iştirak elədilər, müxtəlif beynəlxalq təşkilatların nümayəndələri də iştirak elədilər. Ümumiyyətlə, onlar razı qaldılar forumun keçirilməsindən. Yəni, ümumi təəssürat budur ki, qonaqlar forumun həm mahiyyətindən, həm müzakirələrdən, həm də ümumi təşkilatçılığından çox razı qalıblar. Çünki Azərbaycan üçün bu birinci tədbir deyil. Azərbaycan illərdir beynəlxalq tədbirlər keçirir. Azərbaycan bu beynəlxalq tədbirləri keçirməkdə bir həmrəylik nümayiş etdirir. Bu, Azərbaycan xalqının bir həmrəyli nümayişidir. Digər tərəfdən də bu forumda
Azərbaycan universitetləri, ölkəmizin təhsil ocaqları, akademik dairələri, gəncləri çox fəal iştirak etdilər. Yəni, Azərbaycan tərəfi beynəlxalq qurumlara tək öz aralarında müzakirə üçün deyil, eyni zamanda bunun Azərbaycan xalqı üçün daxili bir hərəkat olduğunu, təbii bir həyat tərzi olduğunu nümayiş etdirmək üçün bir növ bu universitetlərdə, təhsil ocaqlarda, Azərbaycan ictimaiyyətdə bu prosesə fəal cəlb olunmuşdur. Bizdə olan məlumata görə hər forumdan sonra ümumiyyətlə forum iştirakçıları birgə bəyanat imzalayırdılar. Yəni bu ilki bəyanatdan danışaq. Bu dəfə bəyanat imzalanmayıb. Əslində burada ideyada bəyanatın, yəni əvvəldən razılaşdırılmışdı ki, bəyanat olmayacaq. Çünki bəyanatlar bir növ kağız üzərində qalır. Bu tək bu forumdan bağlı deyil. Dünya təcrübəsində beynəlxalq qurumların qəbul etdiyi sənədləri siz çox gözəl bilirsiniz. Qarabağ münaqişəsini qeyd etdiyiniz il BMT-nin 4 qətnaməsini deyək, BMT Baş Atomobiliyasının 2008-ci il qətnaməsini deyək. Burada bu dəfəki ideya ondan ibarət edir ki, konkret fəaliyyət planı hazırlansın. Bəyanatdansa fəaliyyət planı olsun ki, bu fəaliyyət planında konkret öhdəliklər və fəaliyyətlər müəyyən edilsin. Ona görə hesab edir ki, forumun yekununda bu fəaliyyət planının yaxın 1-2 ay ərzində hazırlanaraq təqdim olunması onun nəticəsini bir daha göstərəcəkdir. Paytaxtımızda sonuncu dəfə bu forumdan əvvəl 4-cü forum səhv eləmirəmsə 2017-ci ildə keçirilmişdi. Bu forumda 2017-ci ildəki forumun nəticələrini hiss elədi, yoxsa yox? Birisi 2017-ci il forumu son 10 ildə keçirilən ən böyük forum sayıla bilərdi. Çünki 2017-ci il forumunda 115 ölkə iştirak edirdi, 40-dan çox beynəlxalq qurum iştirak edirdi və o vaxtın belə deyək, ideyası da o idi ki, forum öz pik, yəni 10 illiyinin pik tədbiri olsun və o forumda çoxlu yeniliklər irəli sürüldü. Bunlardan birincisi beynəlxalq təşkilatların rəhbərlərinin toplantısı idi. Bilirsiniz ki, həmin toplantı dünyanın hərbi, siyasi, iqtisadi, mədəni, humanitar beynəlxalq qurumlarının bir araya topladığı yeganə bir tədbir olaraq tarixə düşdü. Və bu, Azərbaycanın təşəbbüsü idi və həmin tədbirə də Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban xanım Əliyevə sədrlik etmişdi. Bu ideya nədən ibarət idi o vaxt Azərbaycanda? Bilirsiniz, hər bir beynəlxalq qurumun özünün ayrıca gündəliyi var və onlar ayrıca gündəliyi üzrə fəaliyyətləri çox dar çərçivədə həyata keçirirlər. Azərbaycan da təşəbbüs irəli sürdü ki, biz çox tərəfli diplomatiyanın daha belə deyək, təsirli mexanizmlərini müəyyən etmək üçün burada iqtisadi amilləri də əlavə edək, özəl sektoru da əlavə etsək, bütün kateqoriya qruplarını əhatə edən beynəlxalq təşkilatlar və tərəfdaşlar bu prosesdə birgə müzakirə aparsınlar və vahid gündəlik müəyyən eləsinlər özlərinə. Və bu çox uğurlu alındı 2017-də və bu ilk təşəbbüs, belə deyək ki, öz uğurlu nəticəsini 2019-da gördüm, mən ona qayıdacağam. İkinci mühüm təşəbbüs 2017-ci ildə parlamentlərarası diyaloq məsələsi idi. Azərbaycan onu irəli sürdü ki, tək hökumətlərdə, eyni zamanda parlamentlərdə bu prosesdə fəal rol oynamadılar və həmin forum çərçivəsində ilk dəfə mədəniyyətlərarası diyaloqda parlamentlərin rolu sessiyası təşkil olundu. Bu da Azərbaycanın təşəbbüsü idi, belə deyək. Bu təşəbbüs də Azərbaycan Respublikası Milli Məclisi ilə 2017 ili birgə təşkil olundu və xaricdən çoxsaylı parlament nümayəndələri bu prosesdə fəal iştirak etdilər. Üçüncü istiqamət Azərbaycanın dəstəyi ilə və UNESCO-nun ilə birgə bu həyata keçirildi. Afrikada təhsilə, qızların təhsilinə həsr olunan xüsusi bir layihənin əsası qoyuldu. Və bu tədbirdə də bir çox ölkələrin birinci xanımları iştirak edirdi. Və məhz bu layihənin əsası qoyulması da Azərbaycanın, belə deyək, bütün beynəlxalq qurumların prioritet hesab etdiyi Afrika regionuna öz diqqətini göstərməsinin bariz sübutuydu. Bu layihənin də əsası 2017-də qoyulub. Digər istiqamət isə 2017 forumunda bilirsiniz ki, bizim xüsusi bir tərəfdaşımız var idi. BMT-nin Ərzaq və Kənd Təsərrüfatı təşkilatı. Bu təşkilatla da ilk dəfə məhz ərzaq təhlükəsizliyinin diyaloqa təsiri ilə bağlı xüsusi bir panel təşkil olundu və həmin paneldə də... Hətta səhv eləmirəmsə, bu forumda da ərzaq çatışmamazlığı ilə bağlı panel də keçirildi. Bəli. Ona görə bu məsələ də 2017-ci ildə əsası qoyuldu. Leyla xanım həmin panelin iştirakçısı idi. Bu ideyanın da əsası 2017-ci ildə qoyuldu. Digər bir istiqamət isə 2017-ci ildə bu proseslərin hökumətlərlə əlaqələndirilməsi üçün xüsusi mexanizmlərin və beynəlxalq işçi qrupunun yaradılması idi ki, biz onu 2018-ci ildə Azərbaycan tərəfi UNESCO ilə birgə beynəlxalq bir işçi qrup formalaşdırdı. Həmin işçi qrupda forumun konseptual sənədlərini işləyən xüsusi qrup fəaliyyət göstərdi Azərbaycan tərəfi ilə birgə. 2018-ci ildə
17-ci ilin forumun nəticəsi olaraq bilirsiniz, 2018-ci il Bakı prosesinin 10 illik yubileyidir. Cənab Prezident bununla bağlı xüsusi sərəncam imzalamışdı və humanitar forumda, Bakı Beynəlxalq Humanitar Forumunda bu prosesin bir hissəsinə çevrildi 2017-ci ildən sonra. Qeyd edək ki, bu humanitar forumunda Bakı prosesinin bir hissəsinə keçməsi bura daha çox insan inkişafı amilini də əlavə etdi. Yəni, forumlarda uzun müddət diyaloq, əməkdaşlıq, sülhün qurulması kimi amillərlə danışılırdısa, sonrakı mərhələdə burada insan təhlükəsizliyi və insan inkişafı amili bir-birilə əlaqələndirildi. Bu da insan kapitalının daha düzgün formalaşdırılması üçün xüsusi vasitələrin müəyyən edilməsi ilə bağlı panellərin keçirilməsini gətirib çıxartdı. Ümumilikdə 2017-nin 2019 üzərində təsiri, əsas təsiri ondan ibarət idi ki, 2019-cu il forumu keçmişə daha çox belə deyək, coğrafi kontekstdə baxırdı. Gələcək üçün isə hadisələrin dərininə getmək üçün, onun bir növ yaranma səbəblərini müəyyən etmək üçün reseptin hazırlanmasından söhbət gedir. Bu baxımdan 19 forumu, 17 forumun nəticələrini çox düzgün belə deyək, təhlil edə bildi və nəticə etibarilə qeyd etdiyiniz bu müzakirə mövzusu şuar ki var, hansı ki Azərbaycan tərəfi üçün də çox vacib şuar idi. Bu şuar məhz 2019-cu il forumu üçün ortaya çıxdı. Ümumiyyətlə, mədəniyyətlərarası diyaloq dediyində nə nəzərdə tutulur? Əslində, burada mədəniyyətlərarası diyaloqla bağlı bir sıra mövzular var. Multikulturalizm mövzusu var, super müxtəliflik mövzusu var, pluralizm mövzusu var. Bunların hər biri, inklüzivlik mövzusu, bunların hər biri mədəniyyətlərarası diyaloqun ətrafında, belə deyək, onun atmosferini formalaşdıran fikirlərdir. Uzun müddət, bilirsiniz, Samuel Huntington'un kitabında o vaxt sivilizasiyaların toqquşmasından söhbət gedirdi və sivilizasiyaların toqquşması da məhz dini kontekstdə baxılırdı. Lakin mədəniyyətlərarası diyaloq anlayışı tək sivilizasiyaları deyil, eyni zamanda hər ölkənin mədəniyyəti ilə digər ölkənin mədəniyyəti arasında diyaloqu nəzərdə tutur. Lakin bu hər ölkə ilə, yəni dünyanın bilirsiniz 200-dən çox dövləti var. Bu dövlətlərin daxilində ümumilikdə 4000-dən çox xalq yaşayır. Müxtəlif dillərə, müxtəlif identikliyə sahib xalqlar yaşayır. Bu xalqlar arasında birgə yaşama mədəniyyətini formalaşdırmaq üçün mədəniyyətlər arası diyaloq anlayışı son dövrün ən populyar ifadəsi kimi qəbul olunur. Lakin mədəniyyətlər arası diyaloq daha çox interkulturalizm kontekstində baxılır. Yəni müxtəlif mədəniyyətlər arasında diyaloq. Digər bir populyar ifadə isə multikulturalizmdir. Multikulturalizm isə bu vəziyyətin sabit durumudur. Yəni söhbət ondan gedir ki, bir ölkənin daxilində yüzlərlə və yaxud millətlər yaşayır, deyək ki, ondan çox dini belə ayinləri ifadə edən və yaxud dini cərəyanları daşıyıcısı olan insanlar yaşayır və bunlar mövcud durumu, sabit durumu multikulturalizmin sabit vəziyyətdə olmasının göstəricisidir. Lakin bu sabit durumu hərəkətli bir vəziyyətə gətirmək üçün diyaloq anlayışı ona əlavə olunur ki, bu da bugünkü dövrün belə deyək, bir hərəkatına çevirir, mədəniyyətlər arası diyaloq. Lakin bilirsiniz, dünyada və müxtəlif ölkələrin cəmiyyətlərində mədəniyyətlər arası diyaloqla yanaşı bir sıra yeni elementlər ortaya çıxır. Qeyd etdiyimiz miqrasiya təsirinə uğramış bəzi ölkələrdə yeni köçün baş verməsi və o insanların o cəmiyyəti inteqrasiya edə bilməməsi və yaxud onların getdiyi cəmiyyətlərin onları qəbul etməməsi kimi yaranan vəziyyət sosial belə deyək, duruma da təsir edir, bir növ sosial ədalətsizliyi yaradır, bir növ ayrı seçkiliyi yaradır, bir növ diskriminasiya yaradır. Bu elementlərin hər biri sonrakı mərhələdə diyaloqu zərər edir, amma diyaloq üçün də daha da irəli getmək lazımdır. Diyaloq üçün qəbul etmək lazımdır. Yəni, bizə tək bugünkü dövrdə, bugünkü dünyada diyaloq kifayət eləmir. Daha da irəli gedərək digər mədəniyyəti, digər insanın kimliyini qəbul etmək daha vacibdir, nəinki diyaloq. Çox sağ olun, Vasif müəllim. Təşəkkür edirəm. Realın efirində İsmail Yaşaroğlu idi. Müsahibim Vasif Eyvazadə, forumun əməliyyat qrupunun rəhbəri, paytaxtımızda keçirilən 5-ci Ümumdünya Mədəniyyətlərarası Diyaloq Forumunu şərh edirdi. Sağ olun, sağlıqla qalın.